Siyah günlərində, xüsusən də bu həftə proqnozlara əsasən hava çox istidir və olacaq da hiss olacaq da. Odur ki, özümüzü gündüz saatlarında gündən qorumalıyıq. Əsas mütəxəssislər onu vurğuluyorlar ki, saat təxminən 11 saat 5 arası günorta saatlarında çölə çıxmamaq, küçədə günün altında gəzməmək məsləhətdir. Əgər gəzirsinizsə çətir götürün ya papaq ya baş örtüyü, bunlar vacib şərtlərdən biridir. Çünki isti qızmar günəşin altında həm dəri müəyyən problemləri yarana bilər. Həm əlbəttə ki, bu fizioloji müəyyən xəstəliklər baş qaldıra bilər. Özünüzü gündən qorumalısınız. Çalışın ki, bu siyah günlərində axşamlar sərin yerlərdə əylənin və yaxud rahatlıq tapın. Nə etməliyik gün vurmadan özümüzü qorumaq üçün? Artıq 3 gündür ki, yay fəsli daxil olub. Sinoptiklər xəbərdarlıq edirlər ki, anormal istilər müşahidə olunacaq. Elə olunur da, gün ərzində istinin 40 dərəcəyə qədər yüksələcəyi gözlənilir. Bəs bu cür istidən gün vurmadan necə qorunmalıyıq? Mütəxəssislərdən öyrənəcəyik. Gündüz saatlarında gün vurma təhlükəsi bu riski bir qədər də artırır. Lakin müəyyən tədbirlər görməklə güclü istinin mənfi təsirlərindən qorunmaq mümkündür. Məsələn, günəş şüalarının daha aktiv olduğu vaxtda saat 11-dən 17-yə də küçəyə çıxmamaq məsləhətlidir. Mütəxəssislər küçəyə çıxmaq məcburiyyətində olanlara isə baş örtüyündən və ya çətirdən istifadəni tövsiyə edirlər. Çimərliklərdə də həmçinin və 4-də sonra ora getmək daha yaxşı. Həm suyun isti vaxtıdır, həm də ki, günəşin xeyli səngiyən vaxtıdır. Günəş vannaları qəbul edənlərə xüsusilə nəzərinə çatdırmaq lazım ki, indi günəş yanıqları belə havada daha çox olur. Ultrabənövşəyi şüaların təsirindən həm dəridə yanıqlar, həm gün vurma hadisəsi bəzən insanların həyatı bahasına başa gələ bilər. Ona görə müəyyən qoruyucu günəş əleyhinə kremlərdən istifadə etmək lazımdır. Bu cür hava şəraitində mütəxəssis insanlar xüsusilə diqqətli olmalıdırlar. Gün vurma zamanı dərhal zərər çəkəni kölgəyə və ya sərin otağa aparmaq, yarı oturaq vəziyyətdə uzatmaq lazımdır. Dərhal xəstənin xüsusilə baş hissəsinə yaş dəsmalı qoyulur, çünki baş hissənin qızmasının qarşısını almaq üçün bədəni yaş dəsmalla silinir. Bu bədən temperaturunu aşağı salmaq üçün görülən tədbirlərdir. Əgər huş özündə sona mayı içirtmək təbii tələb olunur, həkim çağırmaq lazım olur. Əgər xəstə bayılıbsa diqqətli olmaq lazım, dili qatlanmasın. Əgər xəstədə hər hansı bir həyat əlamətləri yoxdursa, ürək dayanması və s. Təbii ki, ilk tibbi yardım kimi süni nəfəs, ürək masajı tələb olunur. Təhlükəsizlik tədbirlərini əvvəlcədən görməklə bizi günəşdən və istidən qoruya bilər. Məsələn, təbii materiallardan açıq rəngli paltar geyinmək, müntəzəm olaraq su içmək, günün ən qızmar çağında kölgəlik yerdə oturmaq, yağlı yeməklərdən, alkoqollu içkilərdən imtina etmək, fiziki fəallığı azaltmaq lazımdır. Aysiman Aslanova, Taryil Hacızadə, Tələ Səhər.